Azərbaycanın görkəmli dövlət xadimi Behbud xan Cavanşir Qarabağ xanlığının əsasını qoymuş Pənahalı xanın nəticəsi Azad xan oğludur. O 1877-ci ildə Tətər qəzasının Azad Qaraqoyunlu kəndində andın olub. Çar Rusiyası 19-cu əsrin əvvəllərində Qarabağ xanlığını işğal etdikdən və İbrahim xanın nəslindən olanlara mənfi münasibət göstərdiyindən onların Şuşada yaşaması da qeyri-mümkün olurdu. Behbud xan Cavanşir 1890-cı ildə Tiflisdə alman dili təməyyüllü real məktəbə daxil olur. Burada o sonradan 26 başı komissarlarına başçılıq etmiş 1918-ci ilin 31 mart soyqırımında dinc müsəlman əhaliyə zorakılıqlar törətmiş Stepan Şamiyanla 8 ilə yaxın bir yerdə təhsil almışdır. Behbud xan Cavanşir Tiflisdə Reanlı məktəbi başa vurduqdan sonra Almaniyanın Freiburg şəhərinə gedir və burada dünyada ilk ali texniki məktəb sayılan Dağ Mədən Akademiyasına təhsil alır. Qeyd edək ki, o bu akademiyanın ilk Azərbaycanlı məzunu sayılır. Almaniyada təhsilini bitirdikdən sonra Behbud xan Cavanşir İngiltərəyə, Londona gedir. Burada ingilis dilində təkmilləşdirmə kursları kəsdikdən sonra 1907-ci ildə Bakıya qayıdır. Mükəmməl təhsil alan Behbud xan Cavanşirin alman, ingilis, fransız, rus, gürcü və erməni dillərini bilməsi haqqında məlumatlar vardır. Onun erməni dilini müəyyən dövrlərdə işinə və fəaliyyətinə kömək etdiyi Şamiyanın öyrənməsi də qeyd olunur. Onların müəyyən münasibətlərinin olması faktlarını isə Dubinski Müxadzenin 1986-cı ildə nəşr edilən Şamiyan kitabının 13-108-ci səhifələrində rast gəlmək mümkündür. Behbud xan Cavanşir Bakıya qayıtdıqdan sonra Şibayevin neft mədənlərində işləməyə başlayır. O bu dövrdə ictimai fəaliyyətini də genişləndirir. Milyonçu Hacı Zeynalabdin Tağıyevin başçılıq etdiyi Müsəlman Xeyriyyə Cəmiyyətinin rəhbərliyinə seçilir. Rusiyada və Avropada təhsil alan bir neçə Azərbaycanlı gəncə təqaüd verir. Bəzi qəzetlərə də yardımlar edir. 1920-ci ildə Bakıda rus dilində çapdan çıxan Zaqafqaziyada rus siyasətinə dair sənədlər kitabında aydın olur ki, Behbud xan Cavanşir Əhməd bəy Ağaoğlunun 1905-ci ildə gizli yaratdığı Difai Təşkilatının mərkəzi komitəsinin üzvü olub. O eyni zamanda Nicat Cəmiyyətinin, Rusiya Texniki Cəmiyyətinin üzvü olub. Bu cəmiyyətin elmi əsərlərində onun çoxlu məqaləsinin çap olunduğu qeyd edilir. 1907-ci ilin avqustun 28-də Cavanşir qəza rəisinin Daxili İşlər Nazirliyinə yazdığı məlumatda Xeyriyyə Cəmiyyəti pərdəsi altında gizli fəaliyyət göstərən Difai Antidövlət Komitəsinin rəhbərləri Əhməd bəy Ağayev, Qarabəy Qarabəyov, Məhəmməd Həsən Hacınski, İsa bəy Aşurbəyov, Behbud bəy Cavanşirski və Niftalı bəy Behbudovun adları qeyd olunub. Məlumatda bu ziyalıların Behbud xanın Azad Qaraqoyunlu kəndindəki evinə yığılmasından xəbərdar olduqları bildirilir. Qeyd edək ki, Behbud xan Cavanşirin doğulduğu bölgə Cavanşir qəzası adlanırdı və qəza Çar Rusiyasının 1873-cü ildəki müvafiq qanununa uyğun olaraq təşkil edilmişdi. Mərkəzi Tərtər sayılırdı. Cavanşir qəzası Azərbaycan Xalq Cumhuriyyəti dövründə Yelizavetpol quberniyasının tərkibində inzibati ərazi vahidi idi. Bu bölgədə Çar usulu idarəsinə qarşı əhalinin tez-tez etiraz çıxışları olmuş, 1917-ci ildə çarizmin devrilməsindən sonra ermənilər burada yaşayan müsəlmanlara qarşı zorakılıqlar törətmişlər. 1917-ci ilin sonlarında ermənilərin bu bölgədəki kəndlərə hücumunun qarşısının alınmasında keçmiş difaiçilərin ciddi rolu olmuşdu. Qeyd edək ki, Behbud xan Cavanşir yüksək savada malik sənaye mütəxəssisi idi. Onun Çar Rusiyası dövründə aksiyalara malik olması və bu baxımdan neft sənayeçiləri arasında yaxşı tanındığı qeyd olunmaqdadır. O, dəfələrlə neft sənayeçiləri qurultayının icraiyyə komitəsinin sədri seçilib. Behbud xan Cavanşir 1917-ci ilin fevral burja inqilabından sonra yaradılan Milli Müsəlman Şurası müvəqqəti icraiyyə komitəsinin üzvü seçilir. 1918-ci ildə Bakıda baş verən Mars soyqırımının qarşısının alınmasında Behbud xan Cavanşir böyük səylər göstərir və yaradılmış barışıq komitəsinin üzvü idi. Behbud xan Cavanşir 1918-ci ilin iyunun 17-sində Fətəli xan Xoyskini yaratdığı hökumət kabinəsində Daxili İşlər Naziri vəzifəsini tutur. O, bu sahədə də ciddi işlər görməyə başlayır. Həmin dövrdə onun təşəbbüsü ilə neft mədənlərini mühafizə edən Bakı şəhər polisinin maaşları neftdən gələn gəlirin 3% hesabına ödənilirdi. Azərbaycanda Daxili İşlər Nazirliyi sisteminin formalaşmasında Behbud xan Cavanşirin xidmətləri danılmazdı. Məhz onun xidməti əsasında nazirlik Azərbaycan polis sisteminin inkişaf edib xalqın milli maraqlarının qorunmasında ciddi rol oynadı. Behbud xan Cavanşirin təqdimatı əsasında Azərbaycan hökuməti 1918-ci ilin iyunun 2-sində Gəncə quberniyasının 9 qəzasında polis orqanlarının təsisi ilə bağlı qərar verdi. Qeyd etdiyimiz kimi, Behbud xan Cavanşir Azərbaycan Cumhuriyyətinin daxili işlər naziri olarkən ölkədə vəziyyət çox ağır idi. O dövrdə Azərbaycan hökuməti Gəncədə yerləşirdi və Bakıya daxil olmaq qeyri-mümkün idi. Gəncədə yerləşən Qafqaz İslam Ordusunun komandanı Nuru Paşa ilə ağır danışıqlar gedirdi. Azərbaycanın istiqlalı Məhəmməd Əmin Rəsulzadənin fikrincə sözlə elan edilsə də reallaşmaq imkanı çox mürəkkəb idi. Əsas problemlərdən biri Bakının alınması və hökumətin orada fəaliyyətə başlaması idi. Belə bir vəziyyətdə ölkədə ictimai əsasi qorunmaq, qayda, intizam yaratmaq tələb olunurdu. Bu
gerçəkliyi əsas götürən Fətəli xan Xoyski hökuməti ciddi qərar qəbul etmək məcburiyyətində qalmışdı. 1918-ci ilin iyunun 23-də Nazirlər Şurasının sədri Fətəli xan Xoyskinin və Daxili İşlər Naziri Behbud xan Cavanşirin imzaladığı qərarla ölkədə hərbi vəziyyət elan edildi. Hökumət məlumatı başlıqlı qərarda yazılırdı: Azərbaycan Respublikası hökuməti xarici vəziyyət və ölkədə böyük daxili anarxiyanın, fəvqəladə şəraitin yarandığını diqqətə alıb, bütün Azərbaycan ərazisində fəvqəladə vəziyyət elan edir və Daxili İşlər Nazirliyinə Qafqaz İslam Ordusunun baş komandanı ilə razılaşma əsasında buna uyğun məcburi qərar hazırlamağı tapşırır. 23 iyun 1918-ci il. Yelizavetpol şəhəri. Nazirlər Şurasının sədri Fətəli xan Xoyski, Daxili İşlər Naziri Cavanşir, hökumətin işlər müdiri Xoyski. Azərbaycanın Daxili İşlər Naziri olan Behbud xan Cavanşir Nurpaşa ilə razılaşma əsasında bu qərarı həyata keçirmək məcburiyyətində idi. 1918-ci ilin sentyabrın 15-də Bakı şəhəri Qafqaz İslam Ordusu tərəfindən azad edildikdə Behbud xan Cavanşir Daxili İşlər Naziri vəzifəsini icra edirdi. Bu çox ağır bir dövr idi. O qısa bir müddətdə Bakı şəhərində qayda-qanun yaradılmasında, ictimai əsasın qorunmasında mühüm tədbirlər gördü. 1918-ci ilin sentyabrın 18-dən Azərbaycan hökuməti Bakıda fəaliyyətə başladı. Behbud xan Cavanşirin başçılıq etdiyi Daxili İşlər Nazirliyi Metropol Mehmanxanasının binasında yerləşirdi. O Daxili İşlər Naziri olarkən içəri şəhərdə polis müdavimləri hazırlayan məktəb açılır və burada 1200-ə qədər müdavimin təhsili planlaşdırılırdı. Behbud xan Cavanşir Fətəli xan Xoyskinin başçılıq etdiyi 2-ci hökumət kabinəsində bir tərəf olaraq Daxili İşlər Naziri vəzifəsində 1918-ci ilin oktyabrın 6-sına qədər işlədikdən sonra həmin dövrdə baş verən kabinə daxili dəyişikliklərdən sonra eyni zamanda Ticarət Sənaye və Daxili İşlər Naziri olaraq çalışmışdır. Yəni əslində iki nazirliyin işini o 1918-ci ilin 26 dekabrına qədər yerinə yetirmişdir. Behbud xan Cavanşir bu vəzifədə olarkən Azərbaycan üçün ciddi əhəmiyyət daşıyan sənədlərə imza atmışdır.